Formula 1-in növbəti dəfə ölkəmizdə keçirilməsindən məmnunluğunu bildirən Prezident İlham Əliyev qeyd etdi ki, bu yarışlar Azərbaycanın dünyada daha çox tanıdılması baxımından ildən-ilə böyük rol oynayır. Dövlətimizin başçısı Formula 1-in Azərbaycanda keçirilməsinə göstərdiyi dəstəyə görə Stefano Domenicali və Flavia Briatore-ya minnətdarlığını bildirdi. Söhbət zamanı gələcək planlar barədə fikir mübadiləsi aparıldı. Formula 1-in Azərbaycanda avtomobil idmanının inkişafı sayəsində verdiyi töhfələr də vurğulandı. Həmçinin ölkəmizdə kartinqin inkişafı məsələlərinə toxunuldu. Görüşdə COP29-un ölkəmizdə keçirilməsinin əhəmiyyəti qeyd edildi. Ekologiya sahəsində davamlılıq məsələlərində də Formula 1-in daha fəal olmasının önəmi vurğulandı. Dövlətimizin başçısı qonaqları COP29 tədbirində iştiraka dəvət etdi. Bakının inkişafının onda dərin təəssürat hissi yaratdığını deyən Naomi Campbell paytaxtda şahidi olduğu müasir infrastrukturu, o cümlədən məşhur memar Zaha Hadidin layihəsi olan Heydər Əliyev mərkəzini məmnunluqla qeyd etdi. Britaniyalı supermodel ölkəmizdə modanın inkişafına töhfə və Azərbaycanlı dizaynerlərin fəaliyyətinə dəstək göstərməyə hazır olduğunu bildirdi.